Düzüldü gözleri. Mütləq alınmalıdır. Mütləq olunmalıdır bu söhbətlər hamısı. İnşallah Allahın köməkliyinə, yəni nəsə olsa eləsə, heç vaxt ağlamayın. Heç bir vaxt ya. Heç bir vaxt ağlamayın. Qoyun, imkan verin, rahat yatın mən. Ana, mən şəhid oldum. Yerim gözəldi. Zəki ağlama. Azərbaycanımız bu vətənə layiq oğulları ilə daim qürurlanıb. Bunu 44 günlük vətən savaşı bir daha sübut etdi. Sübut etdi ki, bu vətən uğrunda can verənlər yurdu yaşadanlardır. Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda gedən döyüşlərdə Qubanın Zizik kənd sakini Şahin Allahyarov da qəhrəmancasına şəhid olub. O Azərbaycanın Vüqar qalası, mədəniyyət beşiyi Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq haqqa qovuşub, yüksək məqama yüksəlib. Azərbaycan prezidenti İlham Əliyevin sərəncamı ilə vətən müharibəsi qəhrəmanı adına layiq görülənlər arasında baş gizir Allahyarov Şahin Hüseyin Balıoğlunun da adı var. Dedilər qəhrəman olacaq. Mən də bir şəhid anası kimi dedim, mən nə olacaq? Evladı da şəhid vermişəm torba. Heç ağlıma gəlməz idi ki, həqiqətən də bu dövlətimiz, ali baş komandamız, Allah can sağlığı versin bütün Azərbaycanımıza. Bütün dövlətimizə gözümüz aydın olsun ki, torpaqlarımız alındı. Bundan sonra şəhidimiz olmasın. Heç bir ananı gözü yaşda olmasın. Evladlarımız salamat qalsın. Mənim evladım şəhadətə ucalır. Allah onu yerin cənnət eləsin. Nə deyə bilərim? Söz çoxdur, ancaq ki, nə bilim. Şəhid Şahinin atasıyam. Oğlum Şəhid. Orunda döyüşlərdə kəşfiyyatçı idi, şəhid oldu. Nə deyim, valla, mən o qədər danışa bilmirəm, qəhərlənmişəm, boğuluram. Mən prezidentimizə, icra hakimiyyətimizə təşəkkür edirəm ki, bizi yaddan çıxardınız. Heç olmasa lazımı, oğlumuzu lazımı qiymətləndirib, mükafat verib. Sujetimizin əvvəlində xatırlatdığımız kimi Şahin şəhidlik zirvəsinə yüksəlməzdən bir qədər öncə çəkdiyi videosu ilə diqqət mərkəzinə gəlməyi bacarmışdı. O həmin videoda şəhid olacağı halda onun üçün ağlamamağı və yeni doğulacağı övladına öz adının verilməsini vəsiyyət etmişdi. Qarıca torpağı qanı ilə vətənləşdirib şəhidlik zirvəsinə ucalan qəhrəmanımızın Qubanın Zizik kəndindəki ata ocağını ziyarət edənlər onun məmləkət yolundakı şücaətinin qürurunu bölüşür, vətən üçün fədakarlığının şərəfinə duyğulanır. Əlövsət Sadıq Əlihaciyev bugün informasiya proqramı üçün.